bugünkü bırakılışa məsul kimdir? Həsənov. Kemal sənsən? Bəli. Hazırsan başla. Beynəlxalq Xronika. Nüvə silahının qadağan edilməsi barədə müqaviləni iki ölkədə imzalamışdı. Belə, qabul olunur. Bunu bütün bırakılışlarda verin. Faşist cəlladı Franz Stengel 50 min günahsız insanın ölümündə mühakimə olunur. Məhkəmə Düsseldorf'da gedir. Qabul olunur. Hökmən axşam bırakılışına salın. Bədii salonda gənc rəssamların sərgisi açılmışdı. Açılışda SSRİ Rəssamlar İttifaqının katibi Tahir Salahov iştirak etmişdir. Qonaqların arasında bütün respublikaların, eləcə də Moskva və Leningrad şəhərlərinin nümayəndələri var. Birinci axşam bırakılışında verir. Yaxşı. Xəbərlər agentliyinin məlumatı. Azərbaycan güləşçiləri yerli Afganistan idmançılarına qalib gəlmişlər. Rafi Hacıyev birinci priz almışdır. Çox gözəl, idman xəbərlərinə. Belə, daha nə var? Respublika xəbərləri. Füzuli rayonu 1 may kolxozunun pambıqçıları dövlətə pambıq satışı planını vaxtından qabaq yerinə yetirmişdir. Bunu gündüz və ikinci axşam verilişlərində verə bilərsiniz. Səhər verilişlərində də təkrar etmək olar. Reportajı bir də soruşdu səninlə, hə? Hələ ki, yox. Sənin tapdığın o briqada var, valla südlü dəyirmandı. Yaxşı, mən getdim. Ha, tənəfsdə heç yerə getmə, bir yerdə çörək yeyirik. Yaxşı, xanım. Salam. Ha, salam. Necəsən? Çox sağ ol, çox sağ ol. Salam, intiqam. Xoş gördün. Salam. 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 Salam, Nöç. Salam kızlar. Salam canım. Hoş gördük. Salam. Eyle, zahmet olmasa bunu çap elə, üçüncü sayfadır. Bura bak, gözlemeyden yoruldum. Erin nasıl gidiyor zamiyete? Of, sarafatın insanı kalmışsınız ha. Yarım saatten sonra gelirim, söhbətin ardı kalsın sonraya. Oldu. Yaxşı. Hazırdır. Zaurun materiallarını kurtarım, sonra sizinkini yazarım. Ah, ben kabağım. Salam Zaur. Salam. Qəribədir, biz sizinlə nə yaman tez-tez rastlaşırıq. Sizi bilmirəm, amma mən sizi görəndən sonra işlərim yax kimi gedir, bəs sizi... Amma hev ki, mənim işlərim yax kimi getmir. Bağışla, mənim işim çoxdur. Aa, xayiş edirəm, bir dəqiqə. Poçik yazmışam. Bəlkə baxasız, əminəm ki, sizin xoşunuza gələcək. Təəssüf ki, mənim ixtisasım üzrə deyil. Fikrət, ha? Bir dəqiqə buraya. Tanış olun, bax, bir yoldaş sənə hər şeydə kömək eləyə bilər. Eləyərsən də, eləyərsən, eləyərsən. Zaur, tez ol, səni soruşurlar. Mən bayaları sizə dedim ki, burada yoxam, obyektiyəm. Axı, yaxşı deyil. Demişim ki, buradasan, indi gələcəksən. Al, səni gözləyir. Sən işində ol. Bəli, buyurun. Aha, sənsən. Salam, Nadir. Qorxuram ki, heç bu gün də baş tutmasan. Başımı qaşımağa vaxt yoxdur, o qədər işi var ki. Gecə düz saat 3-ə kimi işləmişik. Başa düşürəm, elə mən də səni görmək istəyirəm, Nadir. Amma valla vaxt yoxdur. Onda belə eləyək. Bəlkə səninlə biz... Bu gün neçinci gündür? Ha, üçüncü. Onda... Şənbə gün axşam mənə zəng elə. Danışdıq? Amma mən ölüm incimə. Sizin pişiyə necə? Oxşuyur mu? Oxşuyur. Daha nədən xoşun gəldi? Ay balasını gördün? Yox. Görmədin? Yox. Bəs nə gördün? Türkü. Ha, türkü xoşuma gəldi? Gəldi. De görüm, meymunlara baxmısan? Hə, sən baxanda onlar neynirdilər, hə, de? Bəs şirləri necə? Onları gördün, hə? Südü necə çirdilər? Xoşuma gəldi, hə? Bəs pələyin balaları, o gombul, totuş vardı ya, onlar necə, xoşuma gəldi? Mehbara, sən birinci dəfədir zooparka gəlmişsən? Hə, yox, ikinci dəfə. İkinci dəfə. Hansı heyvanlar xoşuma gəldi? Meymunlar, aylar, sonra zürabə, aynın balaları, pələnglər, pələngin balaca balaları vardı.
xayiş edirəm, çox xayiş edirəm, bugün göndərin, bugün! Salam, Mələkim. Bəli, bugün, bu kvartala nə düşürsə hamısını göndərin. Bilirsinizmi, çaqqallarımızın tükü dökülür. Hə, əgər vitamin olmasa ölə bilərlər. Hə, hə, öləcəklər. Niyə yonda? Heç olmasa onu göndərin. Hə, xayiş edirəm, gözləyəcəyəm. Xudafiz, sağ olun. Hə, söz verdi ki, işin axırına qədər göndərsin. Gələn kimi mütləq mənə xəbər eləyin. Baş üstə. Mən Azərbaycan radiosunun müxbiriyəm, Zaur Xəlifəli. Zooparkınızda da olan pələnglər üçün gəlmişəm. Siz bizim radio dinləyicilərə bu vaxtı nə deyə bilərsiniz? Bu bizim hamımız üçün çox xoşdur, gözlənilməzdir. Belə hadisə ölkəmizin ancaq iki zooparkında olub, Kiyevdə və Moskvada. Əlbəttə, qəfəsdə pələngin doğulması nadir haldır, böyük sensasiyadır. Bu şəraitdə doğulmuş pələnglər üçün xüsusi baxım, xüsusi qayğı tələb olunur. Körpə pələnglər özlərini yaxşı hiss edirlər. Ümid edirik ki, zooparkımızda bu hadisə təkrar ola bilər. Çox yaxşı. Zooparkınızda daha nə kimi yenilikləri var? Məsələn, daha hansı heyvanların alınmasını gözləyirsiniz? Buyurun, zəhmət olmasa. Bu yaxınlarda biz iki cüt badiyan almalıyıq. Bunlar çox qəribə heyvandılar. Mənə elə gəlir ki, bu heyvanlar zooparka gələnlərin hamısının marağına səbəb olacaqlar. Amma mən bizi çox narahat edən məsələlər barədə danışmaq istəyirəm. Bizim filin dayandığı xalxalı görmüsünüz. Ürəyi olan buna tab eləməz. 4 ildir ki, yazıq fil zəncirə bağlı dayanıb orada. Dəfələrdə şəhər sovetinə müraciət eləmişəm. Hər dəfə də söz verirlər ki, yeni sahə ayrılacaq. Vəssalam, bununla da iş bitir. Bak, gedən göstərim sizə. Görmüşəm. Çox acınacaqlı haldır ki, fil saxlamaq üçün yerimiz yoxdur. Bəlkə bu işə bizə kömək eləyəsiz, bilmirik nəyək. Çalışaram, amma bugün yox. Bu işdən ötürü mən sizin yanınıza məxsusi gələcəyəm. Məsələ bundadır ki, bugünkü reportajımız bazar günü üçündür. Redaksiyamıza əyləncəli proqram lazımdır. Bizə kömək eləməyə söz verirsiniz? Əlbəttə, hökmən. Ola, Zavur! Əyləş yaparım. Dayan, gəlirəm. Evet. Salam. Harada itibu atmışsan? Görünmürsən, qədəş. İş çoxdur. Kilərdə pəsəng olmuşuq. İş vaxt tapılır ki. Alatay, mənə də yox da. Bilirəm, siz jurnalistlərin işlərindən xəbərim var. Qədəşim sən, nə olar? Bizim yeməkxana haqqında televizordan bir veriliş tutulək də. Ona heç olmasa, iki ay canımız revizorların əlindən qutarar. Sən mənim canım, elə də. Sən əlində ne çətin işdir? Çalışaram, mütləq. Bildin? Danışdım, ot kimi. Ağzını təzə açmışdım, mənə baxıb dedi, ora bax, otində mənə ərim gözləyir. Özdə master sportlu boxçı. Arvadını da küçədə saxlayan kişilərdən zəndəki zəhləsi yerləşə. Bəs sənə dedin? Nə deyəcəyəm mən yazıq? Dedim canım, mənim master sportla nə verim? Elə mənə üçüncü dərəcəli boxçı da bəsləyər mən ölümə. Deyəsən... Bilirsən nə var? Deyəsən mən o qızı tanıyıram axı. Belə, onun üzü çox tanış gəlir mənə.
Amma yox, deyəsən səhv edirəm. Hər səhvsən. Sən onu tanısaydın da o gic-gici pəhrivanları getməzdi ki. Haradan bilirsən gic-gicidir? Bilirəm, ala. Mən ölüm boksla kim məşğul olur, başı xarab olur. Ala, mənim kiçik qardaşım elə cəmi 2 aydır boksa gedir. Ucə mən ölüm, onun da başı xarab olur. Bəlkə heç əriz adı yoxmuş, aldadıb səni. Bir öyrənəydin də. Öyrənəydin ha. Sanki mənim xasiyyətimə bələdsən. Bilirsən ki, mən cin atına mindim ha, heç nə. O birin deyəcəkdi, mən deyəcəkdim, ikisini başlayacaqdi dava. Amma özün arxayın apardı, deyəsən, əri var da, əri. Amma... Hadi keç görün. Quzu kəsibsən. Yaxşı da, etə biləm hərdən, bir görsən. Yaxşı. Bir saval elə də, müsəlman də ölsə, hə? Sağ ol. Var. Məsələn, daha hansı heyvanların alınmasını gözləyirsiniz? Buyurun, sənə bu yaxınlarda biz iki cüt badiyan almalıyıq. Bunlar çox qəribə heyvandılar. Mənə elə gəlir ki, bu heyvanlar zaafaka gələnlərin hamısının marağına səbəb olacaqlar. Amma mən bizi çox narahat edən məsələlər barədə danışıq. Bədbaxt fil barədə söhbəti niyə kəsmisən? Ən maraqlı yeri idi. Veriliş pazar günü gedəcək. Ağlaşma qurmağın heç yeri deyil. Bilirsən niyə gəlmişəm? Bizim şöbədə bir müxbir yeri boşalıb. Belə, Abdullah Kərim Öşura bir nəfər yoldaş göndərib özü də sınaq müddətinə. Tapışırıb ki, onunla sən məşğul olasın. Yaxşı. Xahiş edirəm, bu işdə bir qədər diqqətli olasın. Yaxşı əmr, müəllim. Ha, əvvəldən rəy yaratmaq olmasın? Mən o yoldaşla söhbət eləmişəm. Düdəmənin biridir. İndi boşsan, onda mənim verilişimə qulaq as. Konfetti, hə? Çox maraqlı çıxıb. Qulaq assan, xançalının qaşı yerə düşməz. Elə bilirsən, hamıya ağız açıram, xeyr. Sən bizim işin Allahsan da, belə şeylərdən başın çıxır. Gözəl sözlər üçün təşəkkür. Plonkanı götürməmişəm. Bircə dəqiqə gözlə, bu saat qaçımı gətirib. Qalsın gələn dəfəyə. Günah məndə deyil, öz bəxtindən küs. Xoş gəlmişsiniz. Bir dəqiqə. Bəli. Aha. Yaxşı. Deməli, deyirsiniz, 8 ayaqlı, 4 gözlü çəfiş də olub, hə? Çox maraqlıdır. Çox təəssüf ki, özüm gələ bilməyəcəyəm, əlimdə işim var. Yox, bir nəfər göndərəcəyəm. Oldu, möcüzədir. Elmi Tədqiqat İnstitutundan zəng eləyib, deyirlər ki, bir dənə çəpiş doğulub, 4 gözü var, 8 ayağı. Təsəvvür edirsiniz, sensasiyadır. O materialdan bilirsən, necə kontent düzətmək olar. Hə, gəlin tanış olaq. Bağışlayın, siz kim oldunuz? Mən Abdullah Kerimoviçin bacısı oğluyam. Maraqlı sənətdir. Dayım mənə dedi ki, mən sizin üçün bir neçə material hazırlamalıyam. İntervyu, ya da ki, oçuq. Sonra məni müxbir götürəcəklər. Bizə cavan kadrlar lazımdır. Bax, bugün sizin üçün əla bir iş var. Götürün magnitofonu. Başını çıxır ondan. Laf yaxşı, gedin tədqiqatın üstüna, səhifə yarım uzaq başı, 2 səhifəlik intervyu alın. Danışdıq? Buyur, material hazırdır. Mənə zəng gələn olmayıb. Hə, bir oğlan zəng eləmişdi. Adı Nadirdir, sənin zəngini gözləyir. Kim danışa bilmir?
Çəpiş. Necə oldu? Kim danışa bilmir? Çəpiş. Ha, düzdür. Çəpiş danışa bilmir. Ancaq siz əgər hökmən müxbir olmaq istəyirsinizsə, onda mütləq elmi tədqiqat institutuna gedib intervyu almalısınız o dördgöz çəpişdən. Əgər onunla dil tapmasaz, yəni çəpişdən intervyu ala bilməzsəz ya onunla əlaqədar olan adamlardan, onda sizin müxbirlik arzunuz... Çalışaram. Amma o çox balaca deyir. Çalışın. Gecikərsiz. Sağ olun. O mütləq o dördgöz şəpişlə dil tapmalıdır. Bura bax, doğrudan onu bizim şöbəyə göndəriblər. Yox, yalandan göndəriblər. Yaxşı, bəs sən hara? Neftçilərin yanına. Bugün onlar yeni qoyunun özrünü qoyurlar. Bəlkə mənə də özrünlə aparasan, hə? Bugün yox, qalsın gələn dəfəyə. Yaman baxdı var. Kaş mənim də elə briqadam olaydı. Ha, azadır, nə deməyələr? Qabaqlarda belələrində işləmişik. Sangaçalda, Duvanlıda, neft daşlarında. Hamısı bir-birinə oxşayır. Bir şeydir. Bu yaxınlarda başlayacaq neft çıxarmağa. Ha, az qalıb. Yorulur deyirlər ki, buranın nefti çox da dərində deyil. Doğrudan da elədir. Quyunu qazmağa ki başladın, bir neçə gündən sonra neft çıxacaq. Üç quyu. Biri Şaquli, ikisi də Maili. Burada neft boldur. Bir ildən sonra bu yerləri tanımayacaqsınız. Badanın yerində burada aləm olacaq. Lap neft daşları kimi. Odre, mənim bir qadam burada işləyir. Aşağı, aşağı. Yaxşı gəlmişsən. Gələn dəfə səninlə əməlli söhbət eləyəcəyik. Çalış ki, bu vaxt ərzində nə olubsa yadında qalsın. Maraqlı əhvalatlar. Yoxsa bilirsən də bizim radio dinləyicilərin xasiyyətini. Veriliş biraz darıxdırıcı oldu. Xoşları gəlmədi, o saat başlayırlar radionu keçirməyə. Onun üçün çalış ki, maraqlı olsun. Ətraflı danışasan. Yaxşı? Oldu? Valla, sən kiməsə oxşayırsan. Elə həmişə bu sözlər mənə deyirsiniz. Bir dəfə də deyəcəm, vəssalam. Ay qız, yəqin yenə preventeri yoxlamamsan. Gözləyirsən günlərin birində partlasın. Hamımız birdən-birə uçaq göyə. Yaxşı, Elmira, danışdığımız kimi yadından çıxmasın. Yaxşı, vaxtı daha mən gedim. Allah eləsin, hər şey yaxşı olsun. Veriliş günün vaxtını mən sizə deyəcəyim. Hə, çox çətin işiymiş. Bəlkə, davəli mi istəyirsən? Yox, sağ ol. Siz jurnalistlər deyəndəki işimiz çox çətindir, mən təəccüb edirəm. Ələ xüsus burada, basıb kəsəndə. Sən daha o fikirdəsən, hələ ki mənim elə bir şikayətim olmayıb. Ancaq madəm ki, özüm o söhbəti başladın, onda sənə deməliyəm ki, jurnalist olmaq o qədər də asan deyil. Hərənin öz çətinliyi var. O ki qaldı, kim daha çox əziyyət çəkir bunu təyinləmək üçün, hələ lazımı cihaz icad eləməyiblər. Yaxşı. Daha var.
Sağ ol. Nev çıkan kimi haber edeyim. Ben o saatsin yanınızdayım. Sağ olun. Başa düşmürüm. Ne istiyorsun onu? Ala insandır zavallı. Ağlı, deyip danışan zarfatçıl. Ben deyirəm bandit deyil. Belə-belə söhbət eləyədik. Bugün bizim brigadir intervyu verirdi. Mən də heç də pis deyildi. Mənə zəng eləyən olmayıb ana. Hə, Nadir zəng eləmişdi iki dəfə. Deyirdi ki, onunla sözləşmişsiz görüşməyə. Doğrudan ha, yadımdan çıxıb. Tamam, yadımdan çıxıb. İş çoxdur, adamla başını itirir. Bir ona zəng elə. Telefonu yoxdur. Gərək gedim evinə. Ata cazı ver. Nə olub, xeyr ola? Bilirsən ata, heç macal tapmıram ki Nadirlə görüşüm. Neçə dəfə zəng eləyib. Yaxşıdır ki, incimir, başa düşür ki, vaxt yoxdur. Uşaqlıqda bizə tez-tez gələrdi. Küsüşmüsünüz? Niyə susursuz? Yoxsa təqsirkar mənə? Yaxşı, bəs Cəbrail dayanı. Söz vermiş çörək yeməyi bizə gələcək. Ananla xəstəxanadaydıq. Nə olub ona? Xərçəng. Özü də lap pisindən. Qaraciyərində. Bəlkə həkimlər səhv eləyir. Axı necə oldu, sap sallamadan birdən xərçəng. Yox, sıragi müayinə ediblər. Makinski özü dedi mənə. Özünün xəbəri var? Özünə deyiblər ki, hepatitin ağır formasıdır. Kinski dedi ki, çox yaşamaz. Xərçəngin əzazilindəndir. Gərək sabah səhər gətirəm evə. Xəstəxanada qalmağın nə xeyri var ki? Yenə burada rahat olar, evdir. Bir də yazığın bizdən başqa kimi var ki? Ana! Nə əcəb Cəbrail dayı, uşağacan ailə qurmayıb. Qurmuşdu.
doğum bacısını almıştı. Emine bebeği. Bu yadıva gelmez. Uşak üstünde öldü. Uşağı da kurtarabilmediler. Dayın da ki ondan sonra evlenmedi. Ne kadar tüle tuttuk. Razı olmadı. Dedi ki yok. Rahmetliyi çok istiyordu. Çok. Bilirsen... Öyle adamlar var, birini sevdi. Ta ömürlük sevir. Güzel olmanızın sebebi nedir? Zavur. Gör neşe elde. Gör neşe elde senden görüşürüz. Sen de konsertteydin. Elbette. Senden danışmıştık ki burada görüşecek. Yadından çıkıyor. Caza qulaq astığınız yadındadır. Yox. Harda olub ki? Doğrudan yadında deyil. Düz 11 il bundan qabaq. Unutmuşsan yazıydı. Klub var, özü də adı Backport. Nadir deyərdi ki, orada çalanlar dünyanın ən yaxşı musiqiçiləridir. Yadına düşmür. Yadıma düşdü. Bura bax, bir yarım saat vaxtın olar, beləsib eləmirsən.
Yox, tələsmirəm. Onda gedək mənimlə. Bilirsən, o müğənnidən intervyu götürəcəyəm. Çox çəkməz, cəmisi 30-35 dəqiqə. Yaxşı, gedir. You want to take an interview? Please. Deməli, interview istəyirsiniz? We have still 2 hours. So be so kind, buyurun. Not right yet. Hələ 2 saatimiz var. This is absolutely an honest... Amma hələlik heç bir şey yazmayın. Çünki bu interview yox, açıq söhbət olacaq. Not long ago, mən bu yaxınlarda Fransanın cənubunda, Kroz şəhərlərinin birində çıxış etdim. In the south of France. Konsertdən sonra məni sümük vərəmlə tutulmuş xəstələrin sanatoriyasına dəvət etdilər. Mən xəstə adamları sevmirəm. Buna görə də ora getmək istəmirdim. I do not like such kind of... Lakin imtina etmək yaxşı düşməzdi. Məcbur olub getdim. Məqsədim isə bu idi ki, 2-3 mahnı oxuyub tez geri qayıdım. In the hall, in the very large hall with a view of the sea through windows. İri zalın pəncərələri dənizə açılırdı. Too many people. Xüsusi şezlonglarda xəstələr oturmuşdular. Tamamilə hərəkətsizdilər. And each had a looking glass. Hamısı son dərəcə ağır halda idi. They were ill with bone tuberculosis in the serious state. And none of them could turn his head. Elə bil qurumuşlar. Yalnız əlləri hərəkət edirdi. With those looking glasses they caught my reflection. Hərəsi bir güzgü tutmuşdu. When I was singing, they couldn't applaud. Onlar güzgüdəki əksimi izləyirdilər. They were holding the looking glasses in their hands. Mən oxuyurdum. I sang for them 30 songs. Onlar mənə əl çala bilmirdilər. And while singing these songs, çünki əlləri boş deyildi. The sight of their eyes. Mən onlara 30 mahnı oxudum. And they were listening to me very, very. Onların gözləri heç yadımdan çıxmır. Then they sighed deeply. And tears ran down their cheek. I was crying that evening, but I was very happy and I am very grateful to God that I could give people what others couldn't. Mən ağladım o gecə, amma xoşbəxt idim. Allaha şükür dedim, çünki mən insanlara lazımlığımı artıq dərk etmişdim. I promised them to come there again. Mən onlara söz verdim ki, yenə görüşəcəyik. Əgər mən bir də onlar üçün oxumasam, rahat ola bilmərəm ömrümün axırına qədər. İnsanlar həyatda həmişə biri-birinə borcludurlar. Hərdən ona heyfsənirəm ki, əlimdən yalnız oxumaq gəlir. Sometimes I feel myself özümü həmişə belə hallarda günahkar hesab edirəm. Bu da məni narahat edir. I'm not sure that I bilmirəm fikrimi düzgün mü ifadə edirəm. Bir sözlə, biz hamımız başqaları qarşısında günahkarıq. Hər bir kəs kiməsə, nə vaxtsa borclu qalıb. Do you sometimes have the same feeling? Siz necə belə hisslər keçirirsinizmi? Yox, no. Keçirmirəm. I have not. You are a happy man. Onda siz xoşbəxt adamsınız. In any case, you are happier than me. Hər halda məndən qat-qat xoşbəxtsiniz. Yəqin elə mən də onun sualına eynilə sənin kimi cavab verərdim. Lakin əslində bu suala heç kəs düzgün cavab verə bilməz. Dostumuz psixoloqların günah kompleksi adlandırdığı azara tutulub. Əsəbləri yerində deyil. Nə bilim? Bilmirəm. Ola bilər. Yadın
yoxdur. Bir dəfə burada yıxılmışdın. Bütün sağ tərəfin sıyrılmışdı. İğne zat vurdular sənə. Yaman da fəxr eləyirdin. Bizim də sənə bağlılığımız tuturdu. Bəlkə heç mən deyildim o. Mənim başıma gəlməyib bu əhvalat. Elə bir başqa aləmdir. Vaxtilə biz orada yaşamışıq, ancaq indi ondan həmişəlik ayrılmışıq. Sən bizimkiləri görüb eləyirsən. Hərdən bir. Rasim bizim məktəbdə dərs deyir. Cəngir neftdaşlarındadır. Deymur nazir mavinidir, qara Volqada gəzir. Bəs Nadir, Nadirlikdə siz görüşürsən? Yox, Nadiri çoxdandır ki görmürəm. Elə görüşmək istəyirəm, ancaq heç vaxt olmur. Ziyada gövrəyəm. Amma hərdən könlümə düşür ki, kəş keçmiş təkrar olaydı. Kino kimi. Həmişə yox. Tutalım hər 5-10 ildən. Belə ki, düşünə biləsən. Səhvini düzəldə biləsən. O pis olmazdı. Amma bilirsən, mən heç bir şey düzəldirmək istəmirəm. Mən məmnuniyyətlə baxardım hər kadra, hər epizoda. Amma heyif ki, çox az vaxt verilir bizə. Ən uzağı 30 yaşında cavanına vidalaşırsan. Bura bax, təsəvvür elə ki, birdən ərin çıxır bizim qalağımıza. Boksçu, idman ustası, üstəlik də ağır çəkidə. Hərdən bildin ki, o boksçudur. Özü də ağır çəkidə. Həm də özgələri onun arvadına yanaşanda yaman əsəbləşir. Bilirsən, sənlə görüşməyə mən nə qədər şadam. Mən də şadam. Şadam ki, biz bugün rastlaşdıq. Bilirsən, təkcə ona yürü yox ki, biz keçmişi yadımıza saldıq. ...14. əsrdə tikilib. Gördüyünüz bu tikintilər memarlıq sənətinin ən nadir nümunələrindəndir. Otaqlara fikir verin, çox nadir üslubdadır. Memarın adı məlum deyil, güman ki yerli sənətkarlardandır. Qayıdandan sonra nadiri heç görməmsən? Yox, həyatım həyatdır ki, Dəli xanam. Evə ancaq yatmağa gedirəm. Sən necə görmüsən onu? Az-az. Yerə gidəndən sonra elə bil, məndən soyuyub. İşləri o qədər yaxşı deyil, gətirmədi onunki. Əvvəllər pis dolanmırdı, sürücü işləyirdi. Sonra avariyaya düşdü, xəstəxanada yatdı. 2 dəfə yanına getdim. Yaman soyuq danışırdı mənimlə.
şəhər olmuşdu. Yaralı olduğuna görə yox. Xəstəxanadan çıxandan sonra işləri lap pis getdi. Avariya vaxtı biri ölmüşdü. Sübut eləmişdilər ki, günah Nadirdə olub. Neysə, gətirmədi onun ki. Bəyəm sən bilmirdin bunları? Yox, birinci dəfə də eşidirəm. Bugün yəqin ki, mənə zəng eləyəcək, danışaram oyna. Çoxdan istəyirəm bir onu görüm, söhbət eləyim, amma heç vaxt olmur. Danış onunla, sağla. Ona təsir eləyən bircə sənsən. Heç ağlıma sığışdıra bilmirəm. Nadir hara, qazama hara. Mən də sənin kimi ağlıma sığışdırmıram. Necə olub ki, sən bunları bilməmisən? Gəlib çatdıq, çox sağ ol, götürdün. Hələ də burada olursan? Hı-hı. Yaxşı. Haçan görüşəcəyik? Harda? Nə bilim, görüşərik də. Nə çoxdur yer. Filarmoniya, teatr, cıdır meydanı. Xeyr ola. Cıdıra gedirsən, hə? Yox, fikirləşdim ki, harada görüşə bilərik səninlə. Hə, telefonu ver mənə. Bilirsən, Zavur, sən telefonunu ver. Özüm zəng vurub taparam səni. Aydındır. Buyur, ev və iş telefonum. Gözləyəcəm sənin zəngini. Əgər zəng vurmasan, gəlib bir-bir bu evin mənzillərini gəzəcəyəm. Axırı tapacaqam səni. Ərin lapçanəmi çıxartsa da, məni şülküt eləsə də, gələcəyəm. Mənim ərim yoxdur. Ayrılmışıq. Özü də ərim boksçu olmayıb. Amma məni axtarmaq lazım deyil. Dedim ki, zəng eləyəcəyəm. Heç hiss eləmirsən ki, gör nə qədər vaxt keçib və biz dəyişmişik. Xoş gördük, sizi axtarırdım. Yazıb qutarmışam, çap da eləyiblər. Baxacaqsınız? Əlbəttə. Salam. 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 Çox pisdir, çox. Bir yerdə oxumusunuz? Bəs necə? Hamı necə məndə? Hamı necə? Yaxşı, gedin arxivə, dəhlizin qurtaracağındadır. Son iki həftədə redaksiyada hazırlanmış materiallarla tanış olun. Diqqətlə oxuyun onları. Sonra söhbət edərik. Makinəçi qızlar ölüb gediblər gülməkdən. Ne üçün? Baca oğlunun materialını oxuyandan sonra. Zaur, sizi Abdullah Kerim o çağırır. Yaxşı. Cəb dost atmışsan özünə. Yaxşı, bəs bacıoğlu barədə fikrin nədir? Bizim redaksiyada neçə nəfər işləyir? 17. Hamısı professionaldır? Hamısı? Hamısı ağıllıdır. Sənin fikrincə bu qədər ağıllının arasında heç olmasa bir dənə gic olmalıdır? Olmalıdır. Gördün? Niyə olmalıdır axı? Ehtimal nəzəriyyəsinə görə. Buyurun, buyurun əzizim, buyurun. Biz sizinlə artıq tanış olmuşuq. Sizi çağırmışam ki, biraz da yaxından tanış olaq. Sizin şəxsi işiniz məni çox maraqlandırıb. Mən öz işimdə həmişə cavanlara arxalanacağım. Necə deyərlər, onların aşıb daşan enerjisinə. Bilirsiniz, mənim əsil peşəm geoloqdur. Cavanlığım ekspedisiyalarda keçib. Hələ o vaxtdan belə bir qanunla yaşayıram. Nəyin varsa, yoldaşınla böl. Sizi bir məsələdən ötürü çağırmışam. Müxbirlərin gündəlik işləri barədə.
Bəlkə deyirəm, müxbirlərə gündəlik plan tutmağın artıq vaxtı çatıb. Bu barədə sizin fikriniz nədir? Deyə bilərsiniz. Vallah, necə deyim sizə? Bu suala birdən cavab vermək çətindir. Mənə bu məsələni ətraflı öyrənmək üçün ən azı bir gün vaxt lazımdır. Tanış olmaq üçün. Amma bu başdan onu deyə bilərəm ki, Ənvər müəllim bu barədə bəzi şeylər eləmək fikrində idi. Haçan olub bu? Bir neçə ay bundan qabaq. Bəs bilmirsiniz Ənvər müəllim bu fikirdən niyə imtina eləyib? Dəqiq yox. Ancaq deyəsən dedi ki, əgər belə eləmiş olsaq, işçilərin təşəbbüsünü, yaradıcılıq təşəbbüsünü boğa bilərik. Təxminən belə bir şey. Bilirsiniz nə var, Zaur? Mən adamları çox yaxşı tanıyıram. Üzüzə demək olmasın. Mənə elə gəlir ki, siz məxsusi diqqətə layiqsiz. Təəssüf ki, bəziləri bunu başa düşmür. Siz öz fəaliyyət dairənizi genişləndirməlisiniz. Mənə elə gəlir ki, bu yaxınlarda sizə belə bir imkan yarada bilərəm ki, qabağa gedəsiniz. Amma sizin özünüzdən də çox şey asılıdır. Deyəsən, bu yaxınlarda iki redaksiyanın birləşməsi barədə söhbətimiz olacaq. Bazar ertəsi iclasımız var. Yığışıb danışarıq, müzakirə eləyərik, baxarıq görək, gələcək redaksiya necə olmalıdır. Yaxşı, bəs bu gələcək redaksiyanın baş redaktoru kim olacaq? Kim? Yəqin ki, rəhbərlik kimə daha çox inanırsa o. Kim köhnə qaydalarla işləmək istəmir? İndi mənə bir məsələ çox düşündürür. Bazar ertəsi iclasımız necə keçəcək? Mən əminəm ki, siz də bu iclasda konkret, əməli təkliflərlə çıxış eləyəcəksiniz. Elə buna görə də sizə əvvəlcədən çağırmışam ki, yaxşıca hazırlaşasınız. Ənvər müəllim, niçinsə redaksiyaların birləşməsinin əleyhinədir. Amma inanmıram ki, bu məsələdə o şəxsi qərəzlik mövqeyindən çıxış eləsin. Məncə, məni başa düşürsünüz. Əlbəttə. Bir dəqiqə də. Sizin redaksiyaya bir cavan oğlan göndərmişdim. Hələ təcrübəsizdir, amma zəhni iti uşaqdır. Kömək eləyin ona. Elə hamımız əvvəllər kömək eləyiblər də. Ondan mütləq bir şey çıxacaq. Mənim gözüm sərrastdır. Gərək ki, söhbət eləmişsiniz onunla, hə? Elədi. Biz tanış olmuşuq. Ümidim sizədir. Keçin. Zaur, necə oldu? Lap yaxşı. Necə təsir bağışladı sənə? Nə deyim, cəmi 5 dəqiqə söhbət elədik. Nədən danışırdınız? Konkret heç nədən. Təzə gəlmiş oğlan var, ondan söhbət eləyirdi. Başçı oğlundan? Yaxşı, onun qapında bir şey olub olmadığından dedin ona ya yox. Mənə bax, özün gir, özün də hamısın deyə ona, məndən vaz keç. Mən kadrlar şöbəsi deyiləm. Təzə gəlmiş işçilərə xarakteristika vermək mənə aid deyil. Mən müxbirəm. Jurnalist, bildin?
Səhracan sizə heç bir əziyyət verməyəcək. Özünüzü necə hiss edirsiniz? Çox sağ olun, xeyli təfavut eləyir. Çox yaxşı. Aa, Zavur, buyur, buyur, gəl içəri. Atanla anan qonaq gediblər. Onlara demişəm ki, əgər mənə görə öz həyat tərzlərini heç olmasa, biraz da dəyişsələr, o saat çıxıb gedəcəyəm xəstəxanaya. Anam dedi ki, xörəyim mətbəxtədir, bala. Sağ olun. Xoş getdi, sağ ol. Çox sağ ol, Cəbrail dayı. Mən aç deyiləm. Mane olmadım ki, Cəbrail dayı. O nə sözdür? Özüm bilirsən ki, səni görmək mənim üçün çox xoşdur. Çox qəribədir. Mən heç vaxt yeməkləri seçən olmamışam. Bəkarçılıqdan bu kitabı götürüb varaqlayıram. Başqa aləmmiş. Yaponların xörəkləri, Rumunların, Meksikalıların. Dünyada nə qədər tatlı yeməklər varmış, cürbəcür. Amma mənə indi onların heç dadına da baxmaq olmaz. Çox qəribədir, hə? Hə, qara ciyərlə zarafat eləmək olunmaz. İnşallah elə ki, sağaldız. İndi mənim ağlıma gəldi ki, sənlə çox az-az oturub söhbət edirik. Sonradakı deyirəm, o cavan bir oğlan, mən qoca kişi, onunla mənim nə söhbətim tuta bilər? Sizsiniz qoca, sizin haranız qocadır, Cəbrail dayı. Atam həmişə deyir ki, onların nəslindən hamıdan yaxşısız qalmışsınız. Anamla davanı tutub ki, siz evli deyilsiniz, onun üçün yaxşı qalmışsınız. Atan sənin yaxşı adamdır. Bilirsən, neçə ildir onunla dostluq edirik? Az qala bu dünyaya göz açıb gələn gündən yadımdadır, tələbə idik onunla. Moskvada 1918-ci ildə çox şeylər görmüşük bu dünyada. Soyuqda, aclıqda kar eləməyib, dözmüşük. Dostluğumuz daha da möhkəmlənib. Çox istiqanlı adamdır. Diviz deyil, əsli adamdır. Ona görə də cəmaat xətrini bu qədər istəyir. Onun dostlaşması həməşə mənkindən çox olub. Çox qəribə məxluqdur. 3,5 milyard-dan çox adam var yer üzündə. Amma axtarsan, hərəmizin 2 ya 3, bəlkə də 1-2 ürək dostu ola. Ən məxsusu odur ki, gerək bunu adam əvvəldən başa düşsün, bilsin, dostu itirmək asandır. Amma onu qoruyub saxlamaq çətin. Bizdən sonra bu dünyada bir iz qalmalıdır. Onu da deyim ki, dostluqda bəxtim gətirib. Heyif ki, qalan başqa şeyləri bu dostluqda əvəz edə bilmir. Düzdür, mən ömrümdə heç kimə bunu açıb deməmişəm ki, mən də çox istəmişəm ki, mənim də ailəm olsun. Sənə mən həməşə oğlum kimi baxmışam, Zavur. Öz oğlum kimi. Amma sizin haqqınızda cəsarətlə demək olar ki, siz çox mənalı ömür keçirirsiniz. Sizin öz sahənizdə gördükləriniz hətta 5 alimə bəs eləyə bilərdi.
Meğer öz işlerinizden razı değilsiniz. Razıyam. Ama bütün bunlar benim elemek istediklerimin hiç yüzden biri de değil. Daha kurtardı. Geçti. Niye ki Cebrail dayı? Hele o kadar kabada vaktiniz var ki. Bile bilirsen. Ben. Sana diyebilirim Zahur. Sen cavansın. İnsan cavan olanda hayat eşki onda o kadar güçlü olur ki ölümün elasızlığını, labütlüğünü yaşlılar kimi hisselemir. Ama atanla anana bunu diyebilmem. Nah yere keyiflerini bozmak istemem. Onlar öyle bilirler ki mende hepatittir. Özüm bilirim. Bırakam. Belki saf edirsiniz. Kim deyip size? Analizlerin neticesine bakanda o saat başa düştü. Bəli. Çok az vaxt kalır. İndi mən bütün aydınlığıyla, necə deyirlər, bütün varlığımla hiss edirəm ki, ne yaxşı ki siz varsınız. Sen, atan, anam. Ben korkmuram. İnan Zavur, ben daha ölümden korkmuram. Ama onlara hiç ne demeyesen. Lazım değil. Bildin? Ha, söz verirsen. Söz veririm. Yakışın. Gecem hayra kalsın. Tip başı bana morfi yiyesi vurdu. O da başlayıp öz işini görmeye. Bana da deyir ki güya vurduğu iğne analgindi. Gecen xeyre kalsın, Cebrail dayı. Gelmişler. Ha, eləmişdilər. İncə müncə qadın səsi. Dedi ki, yarım saatdan sonra yenə zəyim olacaq. Dünən sənin o müğənni barədə reportajına qulaq astım. Bilirsən, məncə... Bəli. Buradadır. Baş üstə. Hə, deyəsən həminkidir. Alo, buyurun. Salam. Yaxşı, çok sağ olun. Yettinin yarısında hemen geleceğim. O da öyük. Yok, platelistler cemiyetindendir. Sergah çoklar.
ne monolog? En göydən yerə. Yarım saatdir mən burada boğazımı yırtıram, amma sənin heç vecinə də deyil. Ənvər müəllim Abdullah Kərimov ki, bir təhər elədi varsa oğluna görə. Ömrümdə belə monolog eşitməmişdim. Dedi ki, bezdarının birisidir. Abdullah Kərimov qayıtdı, kömək eləyin. Cavan kadırdı. Ənvər də hamının yanında. İstedad qalsın bir yana dedi. Müxbir olmaq üçün adamda heç olmasa bir balaca savad da olmalıdır. Çəpişin dayısı sındırmadı özünü, dedi ki, ondan jurnalist olacaq, özü də ki, prekrasn. Ənvər müəllim cavab verdi ki, bir şeyi yaddan çıxarmayın, dinləyicilər istədikləri vaxt radionu söndürə bilərlər. O ömründə heç vaxt ağıllı şey yaza bilməyəcək. Bunu eşidəndə Abdullah Kerimovic tərs-tərs Ənvəri süzdü. Bu yaxınlarda ikisindən biri işdən gedəcək. Ağlım kesmiş. Görərsən, mən ölü, sən diri. Redaksiyaların birləşməsi, bazar ertəsində çağırılmış iclas filan, hamısı bunun üçündür. Bizə nə var? Bax, əgər sən doğrudan da yaxşı dost olsaydın, gedib mənim verilişimə qulaq asardın. Konfetə? Məsələ bunda deyil. Çox ciddi şeydir. Efirə getməmişdən qabaq sənin fikrini bilmək istəyirəm. Yaxşı, gel, gel. Bu saat, bircə dəqiqə. Soruşursan ki, məni görmək istəyirsən ya yox. Yaxşı, necə bilirsən, belə suala cavab vermək asandı. Mən özümə cavab deyəm. Mən səni çox görmək istəyirəm. Bir neçə gündür ki, ancaq bu haqda fikirləşirəm, necə səni görəm. Ən gözəl illərimiz, hər şey yadımdadır. Axı o vaxt biz uşaq idik. Neçə yaşımız var idi onda? Məktəbi təzə qurtarmışdıq. Danışanda həmişə gülürlər. Üstəlik də əlavə eləyirlər. O bir də heç vaxt geri qayıtmır. Hamının başına gələn əhvalat. Bəli, belə deyirlər.
çok sevirdim. Sağ ol. Senden başka hiç kese sevirem dememişim. Sen bunu hisselemedin. Beni düz başa düş. Seni hiç de günahlandırmıram. Sen yaxşı oğlansın. Mən o vaxt əzab çəkirdim. Uzun müddət səndən heç cür ayrıla bilmirdim. Sonra yaxşı adama ərə getdim. Biz 2 il yaşadıq. Ayrıldıq. Bu 2 ildə azı 10 dəfə ona... Zaur demişəm. Çünki hər dəfə o məni öpəndə mənə... Elə gəlirdi ki, bu sənsən. Sonra başa düşdüm ki, daha onunla yaşaya bilməyəcəyim. Ayrılmalı oldum. Bəs niyə sən bir dəfə də olsun məni axtarmağa cəhd eləmədin? Niyə? Nə üçün? Nə üçün? Ona görə ki, mənası yoxdur. Axtar, axtarma. Nadir səni axtardı, nə oldu ki? Təhnə eləmək istəmirəm, məni düz başa düş. Ancaq, bax indi bizim konsertdən sonraki söhbətimizi xatırlayıram. Sən həqiqətən əminsən ki, heç kəsə borçlu deyilsən? Yox, əslində hamı başqaları qarşısında müəyyən mənada günahkardır. Hamı, kimə sənə baxsa borçlu qalıb. Sənsə xoşbaxt adamsın, Zahar, bunu hiss eləmirsən. Əvvəllər sevirdim səni. İndi sizə sevmirəm. Gizlətmək istəmirəm. 10 ildən sonra səni yenidən görəndə az qala ağlım başımdan çıxacaqdı. Çünki birdən-birə hər şeyi xatırladım. Unutduqlarım bircə-bircə yadıma düşdü. Biz belə asanlıqla ayrıla bilmərik. Bir belə vaxt keçəndən sonra görüşmüşük. Mən səni itirə bilmərəm. Yox. Mən daha istəmirəm. İstəyə bilmirəm. Bir saatdən sonra. Yaxşı sabah. İstəyirsən bir suyun saat 7-də həmişə görüşdüyümüz yerdə. Gəl, mütləq işdirsən mi, gəl. Yaxşı? Yox. Mən gedim, Zahur. Gəl. Görüşməsəydik, yaxşı idi. Xahiş edirəm sənlə. Başa düş, çox xahiş edirəm, sən gəlməlisən. Gəl. Mən səni sabah yox birisi gün gözləyəcəyim, saat 8-də. Birisi gün. Başa düşün məni. Yox, yox. 3 saatdan sonra gec olar. Axı, biz də bir şey eləməliyik ya, yox. Vertolyot indi bizə lazımdır. Sabah yox. Aha, bəli. Zənginizi gözləyirəm. Gözləyirəm, yaxşı gözləyirəm. Məni çağırmısınız? Hə, Zavur. Səni sevindirmək istəyirəm. Maşın aşağıda səni gözləyir.
min maşına, bir baş aerodroma. Oradan da vertolot olan kimi uçarsan brigadaya. İndice malumat almışam ki, senin brigadanda neft fontan vurup, tez büyük reportaj hazırlayarsan, seher efire gelir. Ben gidebilmeyeceğim. Yok. Başka adam gönderin. Ne olup ki? İşim var. Başa düşmürem seni Zavur. Ben gidebilmeyeceğim Enver müəllim. Özüm bil. Təkid eləbirəm. Elə bilirdim sevinəcəksən. Senin brigadan da axı. Belə reportajdan əl çəkmək olar, ha? Bununla bütün seriyanı qurtarardın. Bəlkə Altay geçsin. Həmişə deyir ki, kaş belə bir brigada mənə düşeydi, qoy geçsin. Vallahi imkanım yoxdan verməliyim, işim var. Elə. Yaxşı, gedə bilərsən. Altay'ı yanıma gönder. Yok. Beli, benim. Aha, lap yaxşı. Çok sağ olun. Bu dəqiqə işçimiz çıkacak. Bir daha sizə minnətdaram. Çox sağ olun. Sağ olun. Kimi istəyirsiniz? Salam. Salam. Yoldaşınız evdədir? Evdədir. Bahadur, səni istəyirlər. Size kim lazımdı? Bağışlayın, bana Nadir lazımdı. Nadir? Gedib. İki gün olar. Bilirsiniz, bu otağı bize veriblər. İndi biz oluruq. Hara gedib? Neçə gün niyə? Dəqiq bilmirəm. Nəsə Krasnovodskla danışırdı. Özü də deyəsən, həmişəlik gedib. Buyurun. Sağ olun, sağ olun. Bilirsiniz, onun burada xırım-xırda şeyleri kalıp, belki siz deyəsiniz, biz onları ne eləyək? Bilmirəm. Benim sizden bir xahişim var. Telefonumu verim sizə. Aha. İş dışarıya Nadirdən bir xəbər eşitsəz, mənə zəng vurun. Ne olar? Yaxşı. Çok xahiş edin. Arxayın olun, arxayın. Sağ olun. Sağ olun. Səidəni zəhmət olmasa. Yoxdur. Səfərə çıxıb. Sağ olun, bağışlayın.
akşamınız xeyir. Zavurdu Xəlil Bəyli. Keyfiniz necədir? Yox, zarafatsız elə keyfiniz soruşmaq istəyirdim. İstəyirdim, onu da deyim ki, sabah iclasa gecikməyəcəyəm. Çıxış eləyəcəyəm hökmən. Tanıqın? Mənim briqadamda. Altayın vəziyyət necədir? Getdim sənin briqadına. Çox xahiş edirəm qulaq. Sənin fikrini bilmək mənim üçün çox vacibdir. Altay. Görürsünüz. Məhəbbət. Çox yaxşı, çox yaxşı, bəs siz? İnsanlara xidmətdə.
qayğı keş və mehriban olmaqda. Çox sağ olun qızlar. Bağışlayın, adınız nədir? Heydər. Familiyiniz, sənətiniz? Familiyim İsmailov. Özüm də nevçiyəm. Bağışlayın, siz həyatın mənasını nədə görürsünüz? Bu dünyada az yaşamamışam. Deyəsəm, pistə yaşamamışam. Namusla yaşamışam. Zəhmətlə. Arzum budur, uşaqlarım da, nəvələrim də mənim üçün ömür sürsünlər. Çox sağ olun. Adın? Zaur. Familiyan? Halil Beyli. Sənətin? Jurnalist. Həyatın mənasını nədə görürsən?